İlkin Zeynalov adlı keçmiş hərbçi Kanal 13-ün ünvanına şikayət göndərib. O bildirib ki, 2003-cü ildə Azərbaycan Respublikasının təlim-tədris mərkəzinin gizirlər məktəbinə qəbul olub. Oranı bitirdikdən sonra 2006-cı ilin mart ayına qədər bir sıra hərbi hissələrdə qulluq çəkib. İlkin Zeynalovun sözlərinə görə, o hal-hazırda ehtiyatda olan hərbçidir. 20 mart 2015-ci il tarixində Müdafiə Nazirinin sərəncamına əsasən xidmətdə olan hərbçilərin məzuniyyət dövrünü keçmədiklərinə görə onlara müavinət ödənməlidir. İlkin Zeynalov qulluq etdiyi hərbi hissəyə müraciət edərək ona çatacaq olan məbləği istəsə də hələ ki pul ona ödənmir. Ehtiyatda olan hərbçiyəm. 20 mart 2015-ci ildə Müdafiə Nazirinin əmrinə əsasən ehtiyata və istifaya buraxmış hərbi qulluqçuların hərbi xidmətdə olduğu dövrlərdə məzuniyyətdə olmadığı günlərin kompensasiya hesablanıb verilməsi haqda qanun imzalayıb, əmr imzalayıb. Mən 2015-ci 20-ci mayda Müdafiə Nazirinin imzaladığı bu əmrə əsas tutub, bu əmri nəzərə alıb, 2015-ci il avqust ayında mən rəsmi sürətdə hərbi xidmət elədiyim hərbi hissə komandırına rəsmi müraciət eləmişəm ki, hərbi xidmətdə o, mən bir gizir olaraq hərbi xidmətdə olduğum dövrlərdə məzuniyyətdə olmadığım günlərin məzuniyyət bunu hesablayıb mənə versinlər. Ondan başqa Müdafiə Nazirinə dəfələrlə mütəmadi olaraq bu günə qədər artıq 2 ilə yaxındır ki, mən müraciət edirəm. Mənim müraciətimə baxan yoxdur. Və ondan əlavə olaraq Azərbaycan Respublikasının prezidenti, Azərbaycan Respublikasının ali baş komandanı İlham Əliyev cənablarına, hal-hazırda birinci vitse-prezident Mehriban xanım Əliyeva və ondan başqa cənab Azərbaycan Respublikasının prezidentinin qızı Leyla xanım Əliyeva dəfələrlə mütəmadi olaraq müraciət eləmişəm. Mənim dəfələrlə müraciət eləməyimə baxmayaraq, mənim hələ də artıq 2 ilə yaxındır ki, hərbi xidmətdə olduğum vaxtlarda, hərbi xidmətdə olduğum dövrədə məzuniyyət pulum hesablanıb, mənə 2 ilə yaxın hesablanıb, mənə verilməyib. Sual olunur, hələ mən sağam, mənim 2 ilə yaxındır, məni süründürürlər. Mən döyüş bölgəsində ön xəttə şəhid olsaydım, mənim pulumu, qan pulumu, mənim ailəm ala bilərdimi? Və bundan əlavə olaraq demək istəyirəm ki, bu dünyanın hansı tərəfində görsənib ki, hansı dövrəsində görsənib ki, hansı xarici dövlətin vətəndaşı ölkəsinin prezidentinə 2 ilə yaxın müraciət ilə, dövlət qurumlarına müraciət ilə onun müraciətinə, şikayətinə baxılmıyor. Bundan əlavə olaraq demək istəyirəm ki, Azərbaycan dövləti Avropa oyunları keçirir. İslam oyunları, bu yaxınlarda indi mayəni İslam oyunları keçirəcək. Başqa-başqa dövlətlərdə demək olar ki, sərmayələr qoyur. İtaliyada, Almaniyada məktəblər ki, Pakistanda məktəblər ki, bağçalar yaradırlar. Ondan sonra kilsələr yaradırlar İtaliyada, ondan sonra Vatikanı təmir elətdirirlər. Amma ki, hal-hazırda vətən uğruna canını qoymuş, hərbi xidmət eləmiş, hərbi xidmətçini nəyə qədər 2 ilə yaxındır pulunu hesablayıb vermir. Bu qədər haqsız, ədələtsiz olar. Sizdən Azad Azərbaycan kanalının baş direktorundan və şəxsiyyətlə xahiş edirəm ki, mənim bu video müraciətimi lazım olan dövlət qurumlarına çatdırarıq. Əlavə olaraq Azərbaycan Respublikasının mən prezidenti, Azərbaycan Respublikası Ali Başkanı İlham Əliyev cənablarından və birinci vice-prezident Mehriban xanım Əliyevədən xahiş edirəm ki, mənim hərbi xidmət dövründə bir gizir olaraq məzuniyyətdə olmadığım günlər, məzuniyyət bunu hesablanıb mənə verməsindən mənə kömək və yardım eləsinlər. Qeyd edək ki, material kanalın üçün WhatsApp nömrəsinə göndərilib. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq.